أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم اللهم صل على محمد وآل محمد وعجل فرجهم السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين. Hər birini salamlayıram dəyərli izləyicilər. Məhərrəm günləri, Məhərrəm ayı matəm günləridir. Əziz ustadlarla bugün inşallah cənab Ustad Elvin və cənab Ustad Akşin qardaşımızla müzakirə aparacağıq. İmam Hüseyn barəsində, İmam Hüseyn əleyhissalamın qiyamı barəsində, Kərbəla hadisəsi barəsində inşallah müzakirələrimiz olacaq. Allahdan tövfiq istəyirik ki, sinəmiz geniş olsun və sözlərimiz də düzgün, dəqiq və keçərli olsun inşallah. Hər birini salamlayıram əziz ustadlar. Mən əvvəldə icazə versəniz elə mən başlayım mövzumuza, giriş edeyim və ondan sonra müzakirəni genişləndirərik. Əvvəldə istəyərdim bir mövzu ilə başlayaq ki, bəzən mümkün də zehinlərdə bu suallar yaransın ki, tarix boyu bir çox qətliamlar baş verib. Bir çox insanlar hətta məzlumcasına öldürülüblər, qətlə yetiriliblər. Amma onların heç biri gəlib yəni məktəb yaratmayıb. Əvvəldə bunu qeyd edim. Məktəb yaratmayıb və unudulub. Tarixin səhifələrində, tozlu səhifələrində qalıb və unudulub. Amma İmam Hüseyn əleyhissalamın Kərbəla qiyamı 1400 ildir ki, gözləri yaşlı qoyub. Yəni mən ki bu günləri 1400 il o hadisədən 1400 sonra dünyaya gəlmişəm. O hadisəni yalnız dillərdən eşidib kitablardan oxumuşam. Bu günləri məni kədərləndirir bu hadisə, qəlblərimi hərarətə gətirir. Və İmam Hüseyn əleyhissalamın bu qiyamını mənə bir nümunə kimi olaraq mənim üçün işıqlandırır. Çox maraqlıdır. Həqiqətən də burada nə sirlər yatır, bunun fəlsəfəsi nədir? Bu mövzu ilə başlasaq düşünürəm daha yaxşı olar ki, bu mövzu ilə başlayaq. Elə siz başlasınız birinci inşallah biz də davam edərik. Xüsusi qardaşım siz elə başlayın. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Mən də əziz qonaqlarımızı, əziz ustadları salamlayıram və buradan əziz izləyicilərimizi də salamlayıram və hamıya bu günlər münasibəti ilə başsağlığı verirəm. Bəli, çox önəmli mövzulardan biridir. İndiyədək çox hadisələr baş verib, kədərli, çox ağır, qəmli hadisələr, faciələr baş verib. Elə bizim öz ölkəmizdə Xocalı faciəsi də özü böyük bir faciələrdən biridir və bu kimi faciələr çox olub Fələstin özündə. Amma İmam Hüseyn əleyhissalamın bu müsibətinin min illərdir xatırlanmasının, yad edilməsinin səbəbi nədir? Baxın, mən qısa olaraq bunu belə cavablandırmaq istəyirəm ki, çünki Kərbəla faciəsi bir şəxsin şəhid edilməsi deyil. Bu şəxsin şəhid edilməsi ilə İslamın mahiyyətinin qorunmasıdır və həmçinin təsir baxımından İmam Hüseyn əleyhissalamın şəhid edilməsi həm insanlara, həm cəmiyyətə və həm də dinin özünün qorunmasında böyük təsiri var. Baxın, mən bu suala, bu şübhə deyək, sual deyək, bunu bu cavablandırmaq istəyirəm. Bu şübhənin arxasında mənim fikrimcə bu şübhənin arxasında bir fərziyyə dayanır. Fərziyyə budur ki, əgər bütün şəhidlər eynidirsə, onlar hamısı eyni cür yad edilməlidir. Mənim fikrimcə bu fərziyyə dayanır. Ona görə şübhə edən deyir ki, əgər bütün şəhidlər eynidirsə, siz niyə İmam Hüseyn əleyhissalamı bu cür yad edirsiniz? Cavabı bundan ibarətdir ki, inşallah biz təfsilatı ilə cavablandırarıq. Qısa şəkildə bunu qeyd eləmək istəyirəm ki, əvvəla İslam dininin görüşü bu deyil. Yəni, dini baxımdan biz yanaşsaq, İslam dininin görüşü bu deyil ki, bütün şəhidlər eynidir. Ona görə də İmam Hüseyn əleyhissalam haqqında bizim hədis qaynaqlarımızda da gəlibdir. Onun Kərbalada yaratdığı obraz digər imamların öz həyatlarında o yaratdığı obrazlardan çox fərqlidir.
Düzdür, hər bir imam öz dövründə, öz şəraitinə uyğun dini yaşadıblar, dinin mahiyyətini qoruyublar. Amma Kərbəla faciəsi fərqlidir. Orada məsələn məzlumiyyətin zirvəsini biz görürük, pik nöqtəsini görürük. Və həmçinin başqa amillər də var. Mən bunu inşallah təfərrüatı ilə izah edəndə bunları da qeyd edərəm. Elə bilirəm ki, bu qədər kifayətdir. Qısa cavabı bunu verə bilərik. Buyurun. Bismillahirrahmanirrahim. Bihi nesta'in. Allahummə salli ala Muhammed və ali Muhammed. Esselamu aleyke ya Əba Abdillah. Mən də öz növbəmdə həm Ustad Əliziyanı və həmçinin bizim əziz ustadımız Akşini salamlayıram. Ovqatınız xeyir olsun. Əziz izləyicilər də salamlayırıq. Allah təbarək və Teala bizi həqiqi əza keçirənlərdən qərar versin. Ustad və həmçinin Əliziya qardaşımız, Ustad hər ikiniz yəni bu barədə geniş danışacaqsınız. Sadəcə olaraq mən bəzi məsələlərə toxunmaq istəyirəm icazənizlə. Deməli İbn Teymiyyə bilirsiniz də Vəhhabilərin şeyxidir. Minhacus Sünnətin Nəbəviyyədə 2 dənə ən azı yerdə bu məsələyə toxunub ki, Hüseyndən də üstün şəxslər dünyasını dəyişib, amma biz onlara əza keçirmirik. Məsələn, atası dünyasını dəyişib, ya peyğəmbərlər. İcazənizlə mən 1-2 dənə kəlmə oxumaq istəyirəm. 1-ci cilddə hətta utanmadan bu şəxs həqiqətən nasibidir. Neçə dənə iş nisbət verir şiələrə, Rafizi adını verir də. Onlardan da biri budur ki, yəni adını belə qoyur. Rafizilərin axmaqlıqlarından və min həmaqatihim. Rafizilərin axmaq işlərindən biri də budur ki, iqamətul mə'təm. Gəlib matəm saxlayırlar və niyahə eləyirlər, yüksək səslə ağlayırlar. Kimə? O şəxsə ki, neçə illər, neçə 100 il bundan öncə dünyasını dəyişib. Eyni ilə bu sözləri də elə müasir Vəhabilər təkrarlayır. İbn Teymiyyə necə deyibsə, o cür. Məsələn, siz baxın 3 gün bundan öncə, 2 ya 3 gün bundan öncə Vəhabilərin o məşhur kanallarından birində, istəmirəm adını deyəm, orada video paylaşdılar İmam Hüseyn əleyhissalamın şəhid olması məsələsi. İnandırım sizi, nə bir dənə kəlmə az, nə bir kəlmə artıq, yəni İbn Teymiyyənin sözünü çıxarmayıblar. İbn Teymiyyə nə deyibsə, yəni Hüseynə bizim baxışımız, İbn Teymiyyənin baxışını qoyublar ortaya. Orada gəlir bu məsələyə toxunur. Deyir ki, və minəl məlum, məlumdur ki, ənbiyalar, qeyri-ənbiyalar da şəhid olublar. Dünyasını dəyişib, zülm üzərindən filan. Məsələn, atası şəhid olub, amma bu işi görmürlər. Amma yəni əzab keçirmirlər, məclis qurmurlar. Daha sonra gəlir deyir ki, amma bu illa haulaul humaqa. Yenə də baxın, necə ədəbsiz olar insan. Bu ədəbsizliklər həm inşallah oxuyacam mən, həm şiələrə qarşı bu ədəbsizlikləri eləyib bu İbn Teymiyyə, həm də imama qarşı, İmam Əliyə və digər imamlara qarşı. Bunun məşhur bir söz var, deyir ki, əgər quş olsaydılar, şiələr, əziz izləyicilərimiz diqqətlə qulaq assınlar, əgər şiələr, rafizilər bir quş olsaydılar, leşiyən olardılar. Əgər heyvan olsaydılar, uzun qulaq olardılar. Digər yerdə də 4-cü cilddə də bu məsələyə toxunur ki, insanlar dünyasını dəyişib, imamlar, məsələn, Quran-ı Kərim buyurur ki, haqsız yerə Bəni İsrailli peyğəmbərləri öldürüldü filan. Baxın, inşallah sizlər cavab verəcəksiniz kamil şəkildə. Mən qısa şəkildə demək istəyirəm. İmam Hüseyn əleyhissalamı qətli digər qətillərdən fərqləndirən 2 dənə əsas amil var. Bir hədəf məsələsi var, bir də müsibətin böyüklüyü məsələsi var. Yəni İmam Hüseyn əleyhissalamı əbədiləşdirən onun hədəfidir. Hədəf nə idi? Hədəf əldən getmiş sonuncu din, təhrif olunmuş. Yəni əslində artıq o ana gəlib çatmışdı ki, vidalaşmaq lazım idi İslamla. Ona görə İmam Hüseyn əleyhissalam buyurdu və aləl İslam əs-səlam. İslamla xudafizləşmək lazımdır. Yəni, çünki hədəf böyükdür və İmam Hüseyn əleyhissalam bu işi ilə əbədi bizə bir dənə dərs verdi, bir yol öyrətdi ki, siz təhriflərin, azğınlıqların müqabilində nə etməlisiniz? Biz hər il təkrarlayırıq ki, icazə verməyək. Həmən o təhriflər, həmən azğınlıqlar davam etsin və İslamın içinə daxil olsun.
Deməli, hədəf önəmlidir. Bəli, peyğəmbərlər şəhid olublar, öldürülüblər. Onlar məsələn təbliğ yolunda, gizlində məsələn tuturdular, öldürürdülər, amma bunun Həzrət Peyğəmbərin hədəfi o ən müqəddəs, ən uca, ən deyək ki, üstün din olan İslamı qoruyub saxlamaq idi. Təbii ki, bunu biz məktəb olaraq saxlayırıq. Allah rəhmət eləsin, şəhidimiz, rəhbər deyir, birindən soruşdular ki, niyə siz Hüseynin mərasimini yad edirsiniz? Gözəl cavab verdi. Alimlərin birindən nəql edir. Deyir, çünki biz Qədiri unutduq, ona görə başımıza bu hadisə gəldi. Biz istəmədik Qədirin o acı, deyək ki, xatirələri təkrarlansın. Hər il Hüseyni yad edirik ki, icazə verməyək həm Əhl-i Beytə hörmətsizlik olsun, hörmətsizlik elədilər, həm də o orijinal dindən uzaqlaşaq. Birinci bu məsələdir. Deməli, hədəf önəmlidir. İkinci məsələ müsibətin böyüklüyüdür. Məsələn, tuturdular bir dənə peyğəmbəri öldürürdülər gizlində, başını kəsirdilər uzağı. Amma siz baxın Kərbəlada yarım gün ərzində nələr baş verib. Yəni Həzrət İmam Hüseyn əleyhissalamın qardaşları, qardaş uşaqları, bacı uşaqları, yəni əmisi uşaqları, İmam Səccəd əleyhissalam 30 ildən çox ağlayır da, 30 ildən çox, hətta bəziləri 40 ilə yaxın deyirlər ömür sürüb İmam o hadisədən sonra. Hər dəfə ağlayırdı, göz yaşı tökürdü. Niyə? Çünki müsibət idi. Hətta bunu Əhl-i-Sünnənin öz mötəbər kitablarında da nəql ediblər ki, soruşurlar Hüseyndən, İmam yəni Əli ibn Hüseyndən, Səccaddan ki, niyə bu qədər ağlayırsan? Deyir ki, Yaqubun bir dənə oğlu getmişdi yanından, Yusuf ağladı, amma mənim 18 dənə yaxınlarım dünyasını dəyişdilər. Deməli, müsibətin əzəməti, böyüklüyü səbəb olur ki, biz xatırlayaq. Özdə dünyasını dəyişən şəxs də balaca şəxs deyil. Mən burada bir məsələyə toxunacağam, amma indi yox. Bir məsələ də budur ki, tez toxunum, siz sonra siz danışın. Qısa şəkildə üzr istəyirəm, biraz toxunum. İbn Teymiyyə burada gəlirdi ki, bizim vəzifəmiz nədir? Məsələn, həmin videoya da baxsanız siz, deyir bizim vəzifəmiz səbr etməkdir. İnna lillahi və inna ilayhi raciun deməkdir. Deməli, 4-cü cilddə gələr buna toxunur. Yaxşı, 550-ci səhifədə. Səbr nədir? Mən bir şey oxuyacağam, həqiqətən elə düşünürəm ki, ən tutarlı cavab budur, bu məsələyə. Həzrəti Yaqub əleyhissalamın Quran-ı Kərimdə Yusuflə o macərasını bizə danışıb da, Quran-ı Kərim danışılıb. Orada gəlir 2 dənə yerdə Həzrət Yaqub əleyhissalam səbrun cəmil sözündən istifadə edir. Diqqətlə olasın, o qədər gözəl, həqiqətən mən alimlərin birinin, yəni özümdən deyil, kitabında gördüm və çox xoşuma gəldi bu. Orada gəlir, birinci dəfə ki, gəldilər, dedilər, qurd yeyib Yusufu. Orada dedi ki, mən bəl səvvələt ləkum ənfusukum əmra. Bu işi şeytan sizə gözəl, nəfsiniz sizə gözəl göstərib. Zinətləndirir. Fasabrun cəmil. Mən gözəl səbr edəcəyəm. İndi baxaq, Yaqubun gözəl səbri necədir? İndi ikinci yerdə də, orada ki, Bünyamini qoydular, yəni Yusuf əleyhissalam o bir yolla saxladı, o qardaşı ki, qayıtdı, 83-cü ayədə. Yenə də dedi ki, nəfsiniz sizə gözəlləşdirib, işinizi fasabrun cəmil. Yaxşı, baxaq, Yaqubun səbri necə oldu? Quran-ı Kərim elə növbəti ayədə buyurdu ki, dedi, ya ey Yusuf, وَبْيَوَّتْ عَيْنَاهُ مِنَ الْحُزْنِ qəmdən gözləri Bu necə səbirdir ki, bu necə səbirdir ki, qəmdən gözü kör oldu. فَهُوَ كَذِمْ və dedi, hətta orada olanlar, Yaqub Peyğəmbərin ətrafında olanlar dedi ki, hətta təkun haradan əv təkun minəl həlikin, sən az qala ki, məhv olasan, özünü həlak edəsən. Yəni, Yaqub bilirdi, hətta Yusuf sağdır. Amma onun qəmi, qüssəsi neynədi? Onu kör elədi və az qala həlak olsun. İndi biz Hüseyn üçün bu əzakı saxlayırıq. Yəni, həlak olsaq azdır. Gözümüzə qan olsun. Ona görə o İmam Zaman Ağaya nisbət verilən o müqəddəsə nahiyəsində də orada deyir ki, Hüseyn, mən sənə o qədər ağlayaram, gözlərimin yaşı bitsə, qan ağlayaram sənə. Həqiqətən azdır. Yəni, səbr-i cəmil budur. Bəli, biz səbr edirik. Səbr-i cəmil budur ki,
Yaqub əleyhissalam kimi o qədər ağlayırıq Hüseynə ki, əgər ləyaqətimiz olsa, ta gözümüzə qan gəlir. İnşallah bu bitəndən sonra bu barədə bir dənə də məsələyə toxunarıq. Siz Şaban, danışın. həqiqətən qəşəng nöqtələrə Bəli, toxundunuz çox həqiqətən. gözəl. Hələ biz Təşəkkür müəyyən edirəm. aspektlərdən baxdınız məsələyə. Mən də istəyirəm bir dənə başqa bir aspektdən baxım məsələyə. Yəni məsələn çox demək olar ki, müxtəlif səbəbləri demək olar ki, niyə görə İmam Hüseyn əleyhissalamın qiyamı ta bu günə qədər, yəni 1400 ildir öz hərarətini itirməyib. Hələ də yad edilir və insanlar axın-axın İmam Hüseyn əleyhissalama tərəf üz gətirirlər. Ümumiyyətlə mən yəni istəyirəm biraz daha fəlsəfi və təkvini baxım məsələyə. Ümumiyyətlə əgər diqqətlə, fəlsəfi diqqətlə baxsaq məsələyə görərik ki, ümumiyyətlə Allah ki Quranda buyurur, mən öz xəlifəmi yer üzündə yaradacağam. Və mələklər etiraz edirlər, sonra şeytan orada imtahandan uzaq çıxmır ki, bu məsələlərə mən toxunmuram. Əlləmə də burada bir məsələyə toxunur. Buyurur ki, Allah ki yer üzündə öz xəlifəsini təyin etdi. Ümumiyyətlə xəlifə öz müstəxləf ənhinin, yəni o kəsin tərəfindən ki, xəlifə təyin olunub, bu xəlifə onun bir növ simasının təcəllisidir. Onun bir növ yer üzündə nümayəndəsidir. Nümayəndə sözün özündə bu yatır ki, yəni bunun verdiyi qərar elə onun verdiyi qərardır. Bunun atdığı addım elə onun atdığı addımdır. Yəni bir növ onun simasını burada təmsil edir. Və alimlərdən biri də Allah ki Quranda buyurur ki, kullu şeyin halik illə vəchehu, hər şey həlak olacaq Allahın vəcihindən başqa, hər şey həlak olacaq. Alimlər deyirlər ki, Allah burada demək istəmir ki, yəni hər şey həlak olacaq, Allahın zatı yalnız baqi qalacaq. Niyə bunu demək istəmir? Çünki o qədər aksiyondur, o qədər aydındır ki, bu məsələ ki, Allahın zatı həlak ola bilməz. Ona görə ehtiyac yoxdur Allah özünün baqi olduğunu isbat eləməyə çalışsın ki, məsəl Quranda desin ki, hər şey həlak olacaq, ancaq mən qalacağam. Buna ehtiyac, çünki Allah da hər şeyin da xaliqidir. Yəni hər şey Allahdan ifazə olunub, əgər elmi dillə desək. Yəni Allah ehtiyac yoxdur Allah desin ki, hər şey fanidir, yalnız mənim vəcihim. Və yaxud da bir nəfər durub deyir ki, məsələn Allahın yaxşı vəchi baqidir, bəs Allahın zatı necə? Vəch məgər zat deyil? Niyə Allah demir zatım deyir, vəcihim? Alimlər bunu gözəl bu məsələdə qəşəng nöqtəyə işarə edirlər. Deyirlər ki, Allah'a burada vəc deyəndə əhl-i beytə, peyğəmbərə və onun ailəsinə işarə edir. Ki, yəni hər şey həlak olacaq. Peyğəmbər və ali peyğəmbərdən başqa ki, bunlar Allahın yer üzündə həqiqi xəlifələridir. Həqiqi Allahın simasını yer üzündə təmsil edən layiqli xəlifələrdir ki, bunlar daimidir. İndi mən nəyə toxunmaq istəyirəm? O ki, biz çox görürük. üzr istəyirəm ustad. Həqiqətən gözəl işarədir, amma bizim mənbələrimizdə də varca vəc məsələsi Bəli, ki, bəli, vəchullah. vəchullah. İndi təsəvvür edin ki, həmin elə bizim birbaşa ustad yəqin ki, işarə eləyər, mövzumuzla əlaqəlidir. Bu işi daha deyək o təsirli edən, daha böyük müsibətə çevirən nədir? Təsəvvür edin ki, belə bir şəxsi, kamil bir şəxs, o ayə ki buyurdunuz, xəlifə məsələsi, buyururlar ki, hər kəs xəlifə ola bilər, Allahın xəlifəsi ola bilər. Ki, Əllamə də işarə edirdi ona. Lakin kamil insan, kamil xəlifə bunlardılar. İndi təsəvvür edin ki, ümmət, bir dənə ümmət, özə kimin ümməti? Həzrət Peyğəmbərin ümməti. Özlərinə müsəlman deyənlər gəlib bu cür kamil bir şəxsi şəhid edir. Bəli. Özdə ən azınacaqlı bir vəziyyətdə. Məzlumiyyətlə. Məzlumcasına şəhid edirlər. Ailəsini əsir almaq həddində. Yəni biz, yəni həqiqətən bu müsibətə görə, yəni əgər indi yaşayırıqsa, yəni dözürüksə bu yaşamağı, yəni biz dərk eləməmişik. Mən bir ayrı prizmadan yanaşanda bu məsələyə bu cür yanaşma, bu yöndən yanaşmaq olar ki, baxın, biz məsələn sələfilərə cavab vermək istəyəndə, adətən mən ustadlara da deyirəm, sələfilərə cavab vermək istəyəndə onların öz kitablarından dəlillər, arqumentlər təqdim edilir ki, deyir ki, sizin dini mətnlərdə. İndi Quran-ı Kərimlə bizim onlarla aramızda olan müştərək dini mətindir. Amma ki, onların mötəbər kitabları var, 4-6 kitabdır. İndi bəziləri 4 deyir, 6 kitab mötəbər kitabları var. Onlardan dəlil gətirir, onlar da həmən dəlilləri görürlər.
Baxın, Quran ayələri ki, siz qeyd elədiniz, çox gözəldir. Amma ustad çox gözəl toxundu o məsələ, Qədirxum məsələsi. Baxın, orada baxışlar artıq fərqlənir. Siz xəlifə bəhsini ki açanda, o cür ki irfanı yanaşırsınız məsələyə, bir vəhabi və yaxud qeyri-vəhabi, məsələn bir ateist. Çünki bizim burada o şübhələrə cavab verir ki, dairəsi çox genişdir, təkcə bu vəhabilərdə məhdudlaşmır. Mümkündür ki, bir adam məsələn dinə də inanmır, burada gətirir sənə deyir ki, əgər şəhidlər sizin nəzərinizdə eynidirsə, niyə bunları siz eyni yaz saxlamırsınız, əzadarlıq eləmirsiniz? Mənim düşüncəmdə budur ki, biz əvvəl əgər istəsə onlarla, məsələn, dini mübahisələr, dini debatlar, hər bir şey onlarla istəsək mübahisə eləyək, müzakirələr olsun, gələk ön fərzlərə. Çünki Qurani-Kərimdə o ön fərzlər əsasında gəlib yanaşır. O ayələri ki biz oxuyuruq, şiə oxuyur, ya o hədisləri ki biz, o usulu kafidən bizə hədisləri gətirir. Amma o öz ön fərzləri əsasında daxil olur məsələlərə. Bəli. Bizə deyir ki, təəccüb edir ki, siz bu hədisi görmüsünüz indiyə qədər. Niyə bu hədisi görə siz deyirsiniz ki, məsələn bizim məsumlarımız xəlifədir. Ayrı yöndən yanaşırlar. Mən elə başa düşürəm ki, bu məsələlərdə ön fərzləri yəni qabartsaq daha yaxşıdır. Nəinki məsələn Quran ayəsi gətirmək, o Quran ayəsini oxuyub amma ki onu o cür qəbul eləmir. Yəni irfanı yanaşmır məsələyə. Ya o ustadın dediyi kimi Qədirxum məsələsində orada İmam Əli əleyhissalamın xəlifəliyini qəbul eləmir. Artıq xəlifəliyini qəbul eləmədi. Hətta xəlifəliyini qəbul etmə şəxsdən işim yoxdur ya. Hətta xəlifəlik anlayışı onların yanında bizim yanımızda çox fərqlidir. Onlar xəlifəlik anlayışı tam ayrı bir tərif verirlər. Biz tam ayrı bir tərif veririk. O tərif ki siz verirsiniz, onlar onu qəbul eləmir. Deyir ki biz xəlifə deyəndə məqsədimiz o deyil. Biz dünyəvi işlərdə dairəsi çox dairəsi çox kiçikdir. Bizsə deyəndə xəlifə dairəsi çox genişdir. Həm peyğəmbər haqqında, həm də məsum imamlar haqqında. Elə başa düşdüm ki, bu biraz qüvvətləndirmək üçün ön fərzləri önə çəksək daha yaxşıdır. Nəinki məsələn ayə oxusa, o da ayəni oxuyub. Bəlkə də çatdıra bildim elə bilinən fikrimi. Bildim. Amma mən düşünürəm ki, məsələn biz heç məsələn bir nəfər Vəhabi etiqadında olan qoy bizim bu sözümüzü qəbul eləməsinlər. Yəni bu o demək deyil ki, onun zehnində olan həqiqətdir. Biz istəyirik həqiqəti olduğu kimi insanlara çatdıraq. İndi bir nəfər zehnində məsələn siz buyurduğunuz kimi ön fərziyyələrlə gəlir irad eləyirsə, mən düşünürəm, yəni gərək ondan da əlavə bir dənə bu məsələdə var. Əgər bir qarşı tərəfin sözü məntiqli sözdürsə həqiqətən də ki, bəziləri əslən ümumiyyətlə məntiqi qəbul eləmirlər. Əgər məntiqli sözdürsə mən düşünürəm ön fərziyyələr getməlidir kənara. Bəzən insan oturub düşünməlidir ki, bu nəsə məntiqli bir sözdür sanki. Sanki bunun sözündə bir məntiq var. Yəni belə deyil ki, məsələn mənim alimim, mənim ustadım mənə bir söz dedi. Daha vəssalam, daha bu vəhy munzəldir. Quran ayəsi kimidir, daha mənim üçün höccətdir, qurtardı. Hər kim mənə məntiqli söz desə, mən qulağımı tutacam, qulaq asmayacam. Bəzən vəhabilərdə bu şeylər görülür. Qarşı tərəf üzr istəyirəm, Akşin ustad yəni sizi təsdiqləyir də. Demək istəyir ki, siz ki bu məsələləri buyurursunuz. Çox dərin məsələlərdir. Əslində bəli, başa düşmür. Bəli, əslində cavabı elə burada axtarmalıyıq biz. Yəni nə üçün orada ayaqları büdrəyir? Çünki bu ümumi məsələlər, ümumi fərziyyələr onun üçün həll olmayıb. Dərk eləməyib Həzrət Peyğəmbərin həqiqətini. İnşallah mən oxuyacağam. Həzrət Peyğəmbər gəlib elə şeylər nisbət verirlər. Məlumdur ki, bu Peyğəmbər tanımayıb. O məsələn dairəni kiçiltmə məsələsi, adi baxma, məsələn ənə bəşərun mislukum. Məsələn deyirlər ki, Peyğəmbər Quran ayələrini unudarmış. Deməli bu Peyğəmbərə adi bir dənə şəxs kimi baxır. Bir dənə fərqi budur ki, mələk hərdən gəlib bir dənə xəbər verir, çıxır gedir. Bəli, buyurunuz. Yəni Peyğəmbər əgər biz desək ki, ömründə bir dəfə nəyisə unudub, bütün dində mənim şübhəm olacaq. Bəli. Yəni görəsən bu unutduğu şey hansıdır? Məsələn mənim qarşıma bir dənə bir ayə qoyuldu. Deyəcəm ki, bəlkə Peyğəmbərin unutduğu var, bir dənə unudub. O bir dəfə unudub. Məsələn deyirlər ki, bir dəfə unudub. Heç vaxt unudub, bir dəfə. Görəsən bu unutduğu budur, bu ayədir. Yox bəlkə bu ayədir. Bəlkə elə həmin o ayədir. Yəni bütün Quran artıq şübhə altına gedir. Ona görə elə buradan da görsənir ki, gərək Peyğəmbər unutqan olmasın, xəta əhli olmasın, məsum olsun. Və mən istəyirdim elə bu ayəyə bağlayım bizim bu mövzumuzu ki, niyə İmam Hüseyn əleyhissalamın qiyamı ta bu günə qədər, yəni bundan qabaq çox qiyamlar olub və hətta məzlumcasına ölənlər də olub tarix boyu qiyamlarda. Amma İmam Hüseyn əleyhissalamın qiyamı bu cür hərarətlidir, qəlbləri hərarətə gətirir, gözləri yəni yaşlı edir. Bu cürünə yaşayır və yad edilir. Mən deyirəm ki, çünki İmam Hüseyn əleyhissalam həm öz qiyamını, həm öz ruhunu təvhidə bağlamışdır.
Allaha bağlamışdı. Allahın vəcihi idi, yer üzündə həqiqi xəlifəsi idi deyənə, o Allah ki, Allah Quranda bu kullu şeyin halik illə vəchehu, yəni hər şey fanidir, məhv və məhkumdur Allahın vəcihindən başqa, Allaha bağlandığı üçün, Allaha təvhidə bağlandığı üçün ta İmam Hüseyn ki şəhid olub, Allahı ki yəni hər yerdə hazırdır da. Biz ki deyirik elə şəhidlər də hər yerdə hazırdır ki Allah yəni Allah təvhidə bağlanması ta bu günə qədər yad edilməsinə səbəb olub. Bəli. Və bu günə qədər bu qiyamın yaşanmasına və məktəb halına gəlməsinə səbəb olub ki, bizim üçün bir nümunəvi bir məktəbdir. Bu barədə sözünüz varsa elə yəni bunu deyim, ustad inşallah bitirər. Bir amilində mən qeyd eləyərəm inşallah. Bəli. Bir dənə o həmin o vəcih məsələsini şəhəm. Qurani-Kərimdə ustad buyurduğu kimi vəcih məsələsi var. Qurani-Kərimdə infaq barəsində buyurur ki, onların infaqları qəbul olar ki, yabtağuna vəcəhəllah. Ustadın sözünə işarədir, əslində təkiddir ki, Allahın vəcihini istəyirlər. Deməli, Allama Tabatabai Əl-Mizanda buyurur ki, bütün şeylər həlakdır, məhv olacaq. Allahın vəcihindən başqa və o şeylər ki, Allahın vəcihinə görə yerinə yetirilib. Əgər mən bu infaqı çıxarıramsa və Allah sırf Allahı yəni yad edirəmsə, Allah ixlasla bunu edirəmsə, o nəfəqə, o sədəqə qalıcıdır. Deməli, məsələn deyir ki, Zərbatu aliyin yevməl xəndəq əfsəl min ibadət səqələ. Niyə? Məgər bəziləri minlərlə insanı öldürüblər, düşmənləri. Amma çünki orada keyfiyyət var. Orada Allahın vəcihi çoxdur. Orada ixlas çoxdur. İndi İmam Hüseyn əleyhissalamı əbədiləşdirən, hələ ustad da buyurdu, nədir? Həmən o vəcihin böyük olmasıdır. İmam Hüseyn əleyhissalam yəni hər bir şeyini, özün, canını, övladlarını, hər bir şeydə də məlumdur da, malını, hər bir şeyini vəcihə görə, Allaha görə verdi və təbii ki, Allah da söz verib ki, mənə görə görülən iş aradan getmir. Amma siz baxın, utanmadan, bunu mən deyirəm çünki deyim, görün nə qədər bunlar nasibidirlər. İbn-i Qayyim Cavziyyə kimdir? İbn-i Teymiyyənin ən yaxın və vəfadar tələbələrindəndir. Gəlir deyir ki, İmam Məhdi barəsində ki, kimdir bu Məhdi? Deyir, Məhdi birinci nəzər, ikinci, üçüncü nəzər ya dördüncü nəzərdə gəlirdir ki, bir nəzərə əsasən Məhdi Həsən ibn Əlinin, yəni İmam Həsənin nəslindəndir. Yaxşı. Deyir, burada bir dənə sir var. Allahın sirri var. Sir də nədir? Sir budur ki, Həsən Allaha xatir xəlifəliyi qoydu kənara. Allahın sünnəsidir ki, ona xatir bir iş görsən, Allah onu yəni sənə verəcək, tərk eləsən bir şeyi, ya da sənin nəslinə verəcək. Ona görə Allah bunun nəslindən istəyir imam qərar versin, çünki xəlifə olsun. Xəlifə Məhdi onun nəslindən niyə görə? Çünki bu xəlifəliyi tərk eləmişdi. Amma Hüseyn belə deyildi. Hüseyn Allaha xatir yox, nəfsinə xatir, yəni xəlifəlik ardınca idi. Bunun üçün də mübarizə apardı və heç vaxt ona çatmadı. Ona görə də Allah onun nəslindən xəlifə qərar vermiş. Baxın, bu həmən nasibi düşüncəsidir. İmam Hüseynin qiyamına bu cür baxın. Məsələn, Azərbaycanda Vahabilər elə dünənlər təsadüfən çıxdı qarşıma videosu. Deyir, İmam Hüseyn siyasi məsələ idi. Heç bir dinlə əlaqəsi yox idi. Şeyxləri də bu Bəkir məscidinin şeyxi. Heç bir dinlə əlaqəsi yox. Təbii ki, İmam Hüseynə bu cür baxsan, nəticəsi bu olacaq ki, onu niyə mən yad eləməliyəm? Buyurun, çox üzr istəyirəm. Yox, xoşdur. Mən də çox istifadə elədim, faydalandım. Mən burada çox amillər qeyd eləmişdim. Vaxt məhdudluğuna görə təkcə bir amili diqqətinizə çatdırmaq istəyirəm. Əziz izləyicilərimiz də inşallah ki, faydalansınlar. Baxın, İmam Hüseyn əleyhissalamın başına gələn bu hadisə, onun əhli əyalının başına gələn bu hadisənin min illərdir yad edilməsinin əsas amillərindən biri mən qısa cavabında qeyd elədim ki, yəni bir şəxsin şəhid olması deyil, bəlkə əksinə, bir şəxsin şəhid edilməsi deyil, əksinə onun şəhid olması, dinin mahiyyətinin qorunması və həmçinin bu təsirləri, necə ki sizlər də qeyd elədiniz ki, təsirləri başqa məsumlara, başqa şəhidlərə nisbətən fərqlidir. Baxın, o amillərdən, əsas amillərdən biri İmam Hüseynin dininin qorunmasındakı olan xüsusi roludur. Bu rolu başqa imamlarda biz görmürük, başqa şəhidlərdə görmürük. Baxın, bütün imamların, hətta əziz Peyğəmbərimizin də əsas vəzifələrindən biri
o missiyalarından biri, onun məsələn müxtəlif, mən bunu dəfələrlə qeyd eləmişəm, peyğəmbərin peyğəmbər olaraq vəzifələri vardı. Bir də siyasi hakim olaraq vəzifələri vardı. Çünki hökumət də təsis etmişdi Mədinədə. Bunun peyğəmbərimiz elə özü də imam sayılır. Peyğəmbərin əsas o hədəflərindən, onun hədəflərindən yox, vəzifələrindən biri məsələn dini qorumaq idi. Onu tərifdən qorumaq idi. Bu vəzifəni ondan sonraki seçilən xəlifələr hamısı daşıyırdı. Yəni dini qorumalıdır, tərifdən qorumalıdır və o şübhələr ki, gəl indi bizim də tələbə olaraq, din tələbəsi olaraq vəzifəmiz də hamımızın öz, o necə ki siz özünüz qeyd elədiniz ki, əslində qalanda hər bir şiə Allahın Qurani-Kərimdə buyurduğu kimi ki, o salihlər hakim olacaqlar. Onlar məsələn Allahın saxladığı bir şəxsə hər kəs öz varlığı, tutumu qədər Allahın saxladığı ola bilər və dini öz həddi qədər, öz elmi qədər qoruya bilər. Öz məsələn o savadı, biliyi qədər. Baxın, bütün imamlarımızın vəzifələri eyni idi. Yəni dini qorumaq. Amma İmam Hüseynlə fərqli cəhəti bu idi ki, İmam Hüseyn əleyhissalamın şəhid olmasıyla, qanının yerə tökülməsiylə, əhli əyalının əsir olmasıyla haqla batilin sərhədləri müəyyən edildi. Ondan sonraki İmam Zaman ağa da zuhur edəndə bu sərhədləri müəyyən edəcək. Amma onun zamanına qədər necə ki sizlər öz ustadlar da bunu vurğuladı, o şərait İmam Həsənin dövründə yaranmamışdı. İmam Əli əleyhissalamın dövründə yaranmamışdı. İmam Hüseyn əleyhissalamın dövründə yaranmışdı. Həmçində böyük bir ifadə var, məşhur bir ifadədir. Bu məşhur ifadəni mən həmişə Molla Sədranın o insanın yaradılışı haqqında deyir ki, cismaniyyətul hudus, ruhaniyyətul bəqa. Burada peyğəmbər haqqında deyirlər ki, İslam haqqında deyirlər ki, innəl İslamə Muhammediyyul hudus, Hüseyniyyul bəqa. Yəni peyğəmbər yaratmadı ya dini. Peyğəmbər Allah tərəfindən dini gətirdi, vəhy ona nazil oldu və insanlara o vəzifələrini çatdırdı. Vəzifələrindən biri dini, yəni Qurani-Kərimin təfsiri idi. Vəzifələrindən biri hökumət qurmaq idi və bir çox vəzifələri vardı. Amma İmam Hüseyn əleyhissalam vasitəsilə nə oldu? Yaşayır və yaşayacaq. Bunun təsirlərindən biridir. Mən burada bir Fars şairinin də gözəl bir şeiri var. Bunu da burada qeyd eləmişəm. Deyir, əgər که دین مصطفی هنوز در جهان بپاس دیر اذان سر بریده تو هست و اذان نوای تو. Deyir ki, əgər peyğəmbərin dini hələ də cahanda, aləmdə yaşayırsa, deyir ki, onun kimin sayəsindədir? Kimin deyir ki, sənin başının sayəsindədir. Yəni sənin şəhid olmağının sayəsindədir ki, hələ də nə olur? Yaşayır. Yəni bu İmam Hüseyn ilə bağlı olan əlbəttə amillər çoxdur. Yəni ustadlar da qeyd elədi. Birinci məsələn məzlumluğunun zirvəsi. Bu digər imamlarda bunu görmürük və heç bir şəhidlərdə də bunu görmürük. Və yaxud onlardan azadlıq və ədalət məktəbi. Biz onun məktəbində bunu görürük. Hətta çünki bizim bu şübhələrə cavabımız təkcə məhdudlaşmır da, bir qrupa biz cavablandırmırıq. Ümumiyyətlə hər bir insan bu şübhələri irəli sürə bilər. Onun cavablarından biri budur ki, azadlıq, bunu da qısa deyim, azadlıq və ədalət anlayışı bu elə bir dəyərdir ki, bu müsəlman və qeyri-müsəlman bu dəyəri sevir. Baxırıq görürük ki, hətta dünyada ən zalim, indinin özündə ən zalim hökumət başçısı da ədalət iddiasındadır, azadlıq iddiasındadır. Necə ki o gözəl bir söz var, deyir, hətta cahilin özünə də alim deyəndə xoşlanır. Niyə? Çünki alim özü, elm sözü özü gözəl xüsusiyyətlərdən kamaldır. Ədalət bunu da sevir və hətta ustadlardan da mən dəfələrlə görmüşəm ki, böyük insanlar, hətta müsəlman olmayanlar Qandhində biz görürük ki, məsələn, Hindistanlıdır, o öz hərəkatı haqqında nə qeyd edir? Qeyd edir ki, mən İmam Hüseyn əleyhissalamdan ilham aldım. Yəni baxırıq görürük ki, bunun məktəbində bunun yaratdığı bu obraz ki var, bu obrazdan hər bir insan, hətta müsəlman olmayanlar da nə edir? Örnək özünə götürə bilir. Bu başqa məktəblərdə dairəsi bu qədər geniş deyil. Əlbəttə onlar da bunu edə bilərdi, amma onların o şərait yaranmadı deyə İmam Hüseyn üçün yarandı bu şərait. Mən elə başa düşürəm ki, çatdıra bildim fikrimi inşallah. Allah köməyiniz olsun. Mən bir dənə mətləb düşdü, zehnimə gəldi. Ümumiyyətlə tarix boyu məzlumcasına çox insanlar məzlumcasına öldürülüblər.
Bu da mümkündür. Məsələn, zahiri görünüş baxımından məsələn bir nəfərin məsələn bütün ailəsini də əsir aparıblar tarix boyu. Ailələr məsələn uşaqlarını öldürüblər, xanımlarını əsir alıblar, özünü də qətl ediriblər. Bu da tarix boyu, yəni oxusaq qarşımıza çıxar və görərik ki, bu hadisələr baş verib. Və eyni zamanda İmam Hüseyn əleyhissalam da məzlumcasına qətl edilib və şəhid olub. Yəni bir növ mümkündür deyək ki, məzlumiyyət cəhətindən siz niyə görə məsələn İmam Hüseyn əleyhissalamın qiyamının məzlumluğuna görə qalmasına yəni təkid edirsiniz. Çünki elə məzlumiyyət əgər qalıcılıq yaradırsa, tarix boyu çox məzlumlar vardı. Onlar da qalıydı da bu cürünə. Deməli burada nəsə başqa bir ünsur var, amil var ki, o da məzlumiyyətlə qarışanda qalıcılıq yaradır. Nəinki sırf məzlumiyyətin özü. Doğru. O da nədir? Məsələn, ümumiyyətlə insanların fitrətində belə bir dənə, yəni hər bir insan fitrətində bu var. Ehtiyac yoxdur kimsə bunu öyrətsin. Mən görəndə ki, qarşı tərəf nəyəsə fədakarlıq eləyir. Məsələn, gəldi bir nəfəri suda batırdı. Sudan xilas etmək istəyəndə özü boğuldu. Bu insan üçün artıq dəyər tapır. Yaddaşlarda qalır. Hətta buna milli qəhrəman adı verirlər. Nə bilim, bir məntəqədə o məntəqənin qəhrəmanı adı verirlər. Küçəyə bunun adını verirlər. Bir nəfər də düşdü, məsələn, özü getmişdi çimməyə ailəsi ilə. Məsələn, çimdi, boğuldu, elə bu da ailəsi ilə bir yerdə dünyasını dəyişdi. Da bu o həddə olmur. Niyə? Çünki o bursunda o öz mənəmlikdən çıxmışdı, başqasının xilası üçün özünü qurban vermişdi. Amma bunda isə özü və ailəsi bir növ özünün rahatçılığıdır da. Yəni özü var, özü meyardır yəni orada. Düzdür, məzlumcasına insan kədərlənər, qəhərlənər ki, bu ailəsi, uşaqları, yəni hamısı dünyasını dəyişdi. Adama kədər gəlir. Amma bu gedicidir, qalıcı deyil. Bu bir müddət insan kədərlənir, sonra insan unudur bunu. Amma İmam Hüseyn əleyhissalamın qiyamında yəni demək olar ki, İmam Hüseyn əleyhissalamın özünə görə bir problem yox idi. Yəni o düşmənlər özü ilə problemi yox idi. Onun cəddinin dini ilə problemi var idi. Allahı ilə problemləri var idi və İmam Hüseyn əleyhissalamın bu dinin rəhbəri olması və insanları düzgün yola dəvət edib batildən çəkindirməsi onları narahat edirdi. Buna xatir İmam Hüseyn əleyhissalamı maneə görürdülər deyənə İmam Hüseyn əleyhissalamı qətl etdilər və İmam Hüseyn əleyhissalam da Allaha xatir və Allahın ümmətə göndərdiyi, peyğəmbərin ümmətinə göndərdiyi dinin qorunmasına xatir özünü qurban verdi. Bu yolda olan məzlumiyyət sonsuz dəyər tapır. Hətta şəhid rəhbərin, Allah rəhmət eləsin, onun çıxışlarında birində var ki, özünə də və şiələrin hamısına da bunu məsələn öz xitablarında qeyd edir ki, necə ki bizim imamlarımız məzlum idi, məzlumluqla yanaşı həm də qüdrətli idilər. Bəli. Yəni burada İmam Hüseyn əleyhissalamın da biz məzlumu haqqında danışanda, çünki axı məzlum sözü Azərbaycan dilində biraz ayrı məna ifadə edir, biraz mənfi yüklü məna. Yazıqlıq məsələn. Bəli, çox qəşəng ifadə elədiniz. Biraz mənfi yüklü mənası var, amma fars dilində məzlumiyyət deyəndə o mənfi yük başa düşür. Zülm olunmuş. Amma bir insan ola bilər ki, həm ona zülm olunsun, həm də qüdrətli olsun. Bu onunla ziddiyyət təşkil eləmir. Bu anlayışlar bir-birinə ziddiyyət təşkil eləmir. Ona görə bu necə ki gözəl toxundunuz, yəni bunu rəhbərin də çıxışlarında biz açıq şəkildə görə bilirik. Mən öz yazınızla bir məsələyə toxunum, ustaddan ilham aldım. Baxın, hədisdə də var. İnnə fi qatlil Hüseyn hərarətən fi qulubil mu'min la təbradu əbədə. İmam Hüseyn əleyhissalamın qətlində bir istilik var. Möminlərin qəlbindəki heç vaxt sönməz. Quran-ı Kərimdə bir ayə var. Deyir: İnnellezîne âmenû və amilussâlihat seyec'alur lahumur rahmanu vudda. Onlar ki iman gətiriblər və salih işlər görüblər, Allah təbarək və təala qəlblərdə onların məhəbbətlərini qərar verəcək. Baxın, elə ustadın da Əliziyanın da sözünə qüvvət. Həqiqətən İmam Hüseyn əleyhissalam əsl iman gətirən idi, ən yüksək dərəcədə və əsl ən böyük salih işi görən idi. İndi bir nəfər şəxs özünü imtahan eləsin İmam Hüseynin məhəbbəti ilə. Bəli. Əgər qəlbində Hüseynə qarşı məhəbbət var və onun qətlinə hüznlü olursa, ağlayırsa, bilsin ki mömindir. Bəli. Baxın siz bu Nasib İbn Teymiyyəyə, həqiqətən Nasibidir bu. Gəlir Minhacus Sünnətin Nəbəviyyədə gəlir deyir ki, bu Quran ayəsinə əsasən Allah möminlərin məhəbbətini insanların qəlbində qərar verib. Məsələn, Əbu Bəkir belə idi. İnsanların məhəbbəti var idi ona. Ömər belə idi. Amma Əli belə deyildi.
Əliyə səhabələrin, tabinlərin çoxu söyürdülər əlini, dav edirdilər əlindən və düşmənçil boğz edirdilər. Mənası nədir? Mənası budur ki, yəni Əli salih əməl sahibi deyildi. Çünki kimin məhəbbətin insanların qəlbində qərar verir Allah? İnnellezine amenu və amilussalih. Yəni ya Əlinin imanında problem var idi, ya salih işində problem var idi. Bu da nasibidir. İndi bu günləri Azərbaycanda olan Vəhabilər, nasibilər necə Hüseyni əza keçirə bilərlər? Necə qəmlənə bilərlər? Həmən günü gözəl bir gün kimi xatırlayırlar. Adi bir gündür. Deyir ki, Musaya, bilirsiniz də bəziləri deyir ki, Musa həmən günü nicat tapdı da Firavun Nil çayının yarılması. İndi çox maraqlıdır. Həmən günü fərəh günü elan edirlər. Niyə? Çünki burada möcüzə baş verib. Nə vaxt baş verib bu? O neçə il, əsr bundan. Eramızdan əvvəl. Amma Hüseyn, bəli, eramızdan əvvəl. Amma Hüseynə görə şəhid olmağı deyirlər, ölüb keçib də. Hətta utanmır İbn Baz və həmçinin Əbdüləziz Alüşeyx gəlir deyir ki, hətta İbn Baz təkid eləyir. Hətta sən Kərbəlada olsaydın belə, həmən günü Hüseynin şəhid olmasını görsəydin belə, həmən günündə sən qəmli olmalı deyildin. Yəni qəmli olmanın nə mənada? Yəni gəlib sinə vurasan, yüksək səslə ağlayasan? Yox. Ümumiyyətlə niyahə, yüksək səslə ağlamaq olmaz. Bu nəyə göstərir? Bu həmən çünki biz icazə versək ağlamağa gərək Hüseynə ağlayaq da ən böyük ağlamaq elə ona görəcək. Sonra sual yaranacaq, Hüseyni kim şəhid elədi? Yezid. Yezid kimdir? Yezidi kim təyin elədi? Muaviyəni kim təyin elədi? Orada artıq Əbu Bəkir, bu Ömər, onda artıq. Elə sözünüzə qüvvətlə İmam Sadiq əleyhissalamın hədisi var. Çox xoşum gəlir bu hədisdən mənim. Onu deyim, elə keçək o birisi mövzumuza. İmam Sadiq əleyhissalam buyurur ki, mən vəcədə barda hubbina ala qalbihi fəliyukthirəd-du'a li ummihi fə innəhə ləm təxun əbəh. Yəni hər kim İmam Hüseyn əleyhissalamın eşqini, məhəbbətinin hərarətini qəlbində hiss eləsə, anasına çox dua eləsin ki, atasına xəyanət eləməyib. Bəli, səhabələr çox üzr istəyirəm, sözsüz çəkər. Səhabələr özləri nəql edir ki, biz uşaqlarımızı qoyurduq çiynimizə, boynumuza, aparırdıq. İmam əlini sevirsə. Bəli, imam bu şəxsi sevirsən yoxsa əlini göstərirdi. Öz mənbələrində gəlir. Bəli. Ki biz Əliyə nifrət və sevgi ilə uşaqlarımızın halalzadə olmasını tanıyırdıq. Bəli. Ustad Elvin qardaşımız da ki buyurdu ki, səhabələr də öz övladlarının paklığını yoxlamaq üçün Həzrət Əli əleyhissalamın məhəbbəti ilə ölçərdilər onu, onunla yoxlayardılar. Elə həqiqətən də həm Şiə mənbələri, həm Əhlüsünnət mənbələri bunu təsdiqləyir ki, biz bu günləri övladlarımızı, uşaqlarımızı İmam Hüseyn və Əhl-i-Beyt məclislərindən ayrı saxlamamalıyıq. Bu məclislərə uşaqlarımızı aparmalıyıq. O uşaqlar uşaq vaxtından İmam Hüseynlə tanış olsunlar. İmam Əli ilə tanış olsunlar. Məgər İmam Əli ilə, İmam Hüseynlə uşaq vaxtından tanış olan bir uşaq böyüyəndə öz xalqına xəyanət etmək fikrində olar? Əsla. Bir İmam Hüseyn ki, öz xalqının, öz ümmətinin yolunda öz canını qurban verdi. Bu yolda tərbiyə alan uşaq, İmam Hüseyni özünə örnək götürüb böyüyən uşaq, sabahları vətənin də hamıdan yaxşı müdafiə edər, xalqını da hamıdan yaxşı müdafiə edər, dinini də hamıdan yaxşı müdafiə edər. Bəs niyə görə bəziləri narahat olurlar ki, İmam Hüseyn əleyhissalamın məclislərində uşaqlar iştirak etməsinlər? Niyə? Çox maraqlıdır. Həqiqətən də çox üzr istəyirəm. Müəllimlər də çox mənim diqqətimi çəkən məqamlardan biri budur ki, müəllimlər çox televiziyada bir-iki müəllimin də belə göndərmişdilər, qardaşlar sosial şəbəkələrdə paylaşılmışdı. Onların çıxışlarına da qulaq asdım ki, müəllimlərin çoxu da çox təəssüflər olsun ki, müxalifdirlər bu işə ki, yəni uşaqların məclislərdə iştirak etməsi uşaqların psixologiyasına, onların düşüncəsinə mənfi təsiri var. Amma mən elə düşünürəm ki, baxın, məsələyə belə yanaşaq da, mövzuya belə yanaşaq. Görə ümumiyyətlə Azərbaycanın özündə Xocalı faciəsi haqqında danışdıqda ki, söhbətimin əvvəlində də işarə elədim. Böyük bir faciədir. Orada baş vermiş hadisələr. Hər ildə Azərbaycanda görürük ki, həm də kitablara da salınıb. Özünüz də bilirsiniz ki, kitablar bizim dövrümüzdə də uşaq vaxtında kitablara da salınmışdı.
O müəllimlər və o savadlı, ali savadlı insanlar, bunlara sualımız buradan budur ki, əgər bir faciə barəsində, bir hadisə barəsində danışmaq uşaqların o psixologiyasına təsir göstərirsə, korlayacaqsa, onda Xocalı faciəsi haqqında da danışmaq yersizdir. Çünki o da təsir göstərə bilər. Amma mən elə düşünmürəm. Mən əksini düşünürəm. Məncə əvvəla ola bilər bunu da insafla danışım. Gözəl müqayisədir bu. Çox gözəl müqayisə. İnsafla bir şey danışım. Mən ki mümkündür hansısa bir İmam Hüseyn əleyhissalamın əzadarlığında uşaqların psixologiyasına təsir göstərəcək məsələn sözlər olsun, ya əzadarlığın keyfiyyəti elə olsun ki, təsir göstərsin. Mən bunu danmıram. Amma bu çox yəni minimum həddədir. Əsl o mövzuda deyil. Amma mən elə başa düşürəm ki, əvvəla Kərbala faciəsində insanlara nəyi öyrədir? Necə ki siz ustad gözəl vurğuladı, insana fədakarlığı öyrədir. Fədakarlıq. Ədalətli olmağı öyrədir ya yox. Zülmə qarşı mübarizəni öyrədir ya yox. Xocalı faciəsi də həmən bu şeyi öyrədir, missiyanı daşıyır. Baxmayaraq ki, o öz dairəsi qədər, yəni öz həddi qədər. O da məsələn orada da zülm olunub. Biz hər il onu keçirməkdən boş yerə keçirmirik ki, onu kiməsə özümüzü göstərək ki, biz də vətənpərəstik, ya vətəni sevəni, vətənpərvərik. Bunu göstərmək istəmirik. Biz uşaqlarımıza bunu başa salmaq istəyirik ki, insan vətənini qorumaq üçün fədakarlıq göstərməlidir. Vətəndən daha çox insan dinini qorumaq üçün fədakarlıq göstərməlidir. Biz qeyd elədim mən söhbətimin əvvəlində ki, İmam Hüseyn əleyhissalamın əsas qiyamının əsas hədəfi nə idi? Necə ki, ustad da vurğuladı. Hədəf qiyamından, onun hərəkatından məqsədi onun hakimiyyət qurmaq deyildi. Yəni hökumət qurmaq, təsis etmək deyildi. Baxmayaraq ki, hökumət qurmağın özü də müqəddimədir ki, insan ədaləti nə eləsin? Ədaləti icra edə bilsin. Hökumət olmasa bu mümkün deyil. Ya və yaxud fədakarlıq üçün o lazımı fədakarlıq hökumət yaranandan sonra başlıyor. Amma hökumət deyildi, nə idi? Dinini xurafatlardan qorumaq. Peyğəmbərin vəzifəsi idi. Nəvəsi də bu məsuliyyəti daşıyırdı. Öz dövründə şəraiti gördü ki, əgər Yezidlə beyyət etsə, onun hökumətini qanuni olaraq tanıyır. Qanuni olaraq tanımaqla artıq onun legitimliyini deyirlər. İngilis dilində deyə biz qanunluğunu deyirik. Dini terminlə desə məşru olmasını. Qanuniliyini o qəbul etməkdir. Qanuniliyini qəbul etməsin deyə beyət eləmədi. Əsas onun məqsədi buydu. Sözümün canı nədir? Sözümün canı odur ki, əgər biz əzadarlıqla müxalif isə, matəm saxlamaqla müxalif isə, onda gərək milli o günlər ki var, əzadarlıq günləri, vətənpərvərliyi orada nümayiş etdirirlər, tələbələr, şagirdlər və bir çox dövlət işçiləri. Onda əgər müxalif olsaq gərək bu işlərə də müxalif olaq. Yəni bu baxımdan heç fərq eləmir. Amma burada biz əvvəl aşılamalıyıq ki, Kərbala bizə nəyi öyrədir? Uşaqlarımıza da bu lazımdır. Əslinə qalanda uşağın tərbiyəsi təkcə kitablar oxumaqla formalaşmır. Hətta bəzi yerlərdə canlı o məclislər ki təşkil olunur, orada artıq canlı obraz göstərilir, İmam Hüseynin obrazı. Biz özümüz də baxsaq əgər Qarabağda da şəhid olanların çoxu elə bəziləri din tələbələri idi. Onlar özü də hardan ilham almışdı? Bu məktəbdən ilham almışdı. Hətta Cəbhədə İmam Hüseyni əza saxlayırdılar. İmam Hüseyn əzadarlıq edirlər. Bunu biz gördük. Bu məktəbdən ilham alanlar idi. Yəni bu yöndən də yanaşsaq, yenə də ağıl nə deyir? Ağıl bizim milli kimliyimiz də bunu deyir ki, bunu dini kimliyimizi biz nə ilə formalaşdırmaq üçün Kərbala hadisəsinin hər il keçirilməsi və bu əzadarlıqda uşaqların iştirak etməsi çox önəmlidir. Formalaşması üçün onların şəxsiyyətinin çox gözəl vurğuladınız həqiqətən. Çox gözəl, dəqiq nöqtəyə toxundunuz və gözəl müqayisə elədiniz. İcazə versəz mən bir şeydən şərh danışım. Ümumiyyətlə mən əlbəttə ustad çox gözəl burada həqiqətən elə müqayisə məsələsi çox gözəl, yəni kamil cavabdır. Lakin mən burada bir məsələni izah etmək istəyirəm. O da budur ki, bunun əsas mənşəyi nədir? Nə üçün maneçilik törətmək istəyirlər? Nə üçün İmam Hüseynin əza məclisindən insanları uzaqlaşdırırlar və ya məsələn hicab məsələsi də onlardan biridir. Baxın, iki dənə burada bu işin arxasında iki qrup hizb deyə qrup var. İki dənə deyək cərəyan var. Bir elmi cərəyandır, bir də siyasi cərəyandır. Elmi cərəyan nədir? Həmin o intibah dövründən sonra ki, Renesans dövrü ki deyirlər,
bir dənə düşüncə yarandı ki, əgər sən istəyirsən inkişaf edəsən, bunun yolu budur ki, dini kənara qoymalısan. Bəli. Din inkişaf üçün böyük bir dənə maneədir. Köklü məsələdir bu. Bəli. Bəli. Onlar da gəldilər dini ayinləri. Məsələn, onların ən böyük işlərindən biri, məsələn bilirsiniz də, çox təəssüf olsun ki, xaçpərəstlərin böyük rolu var burada. Onlar xaçpərəstlər, paplar, ruhanilər də gəlib cənnəti satırdılar. Həmən zaman böyük hakimlərdən biri, Rum hakimi olmalı, səhv etmirəmsəm, yoxsa İngiltərənin hakimi gəldi, dedi ki, mən bütün cənnəti alıram. Dedi, mən bütün cənnəti alıram, aldı. Dedi, ay cəmaət, cənnət mənimdir. Gedin, nə edirsiniz? Hamınıza cənnətdən verəcəyəm. İnsanları dindən uzaqlaşdırmaq üçün. Deməli, bu cərəyan indi də var ki, əgər inkişaf etmək istəyiriksə, amma lakin bu oyundur. Əslində oyundur, məlumdur ki, oyundur. Öz o amallarına çatmaq üçün. Bu cərəyanın indi bu dəqiqə arxasında duranlar kimlərdir? Ateistlər. 2001-ci ildəki o Amerikada 11 sentyabr hadisəsi baş verdi. Ondan sonra tanınmış ateistlər 2006-cı ildə oturdular, Richard Dawkins'də, Hitchens'də, Daniel Dennett. Bunlar oturdular, dedilər, nə edək? Nə etmək lazımdır? Dindarlıq böyük bir dənə maniədir. Din maniədir. Və ateistlər gəlib nə deyirdilər o vaxta qədər? Deyirdilər ki, biz qəbul etmirik. Amma dinlə mübarizə aparmırdılar. Gəldilər, kitab yazdılar, məsələn, Tanrı böyük deyil, din hər bir şeyi necə zəhərləyir. Gəlib bir dənə fəsil asdılar, məsələn, Richard Dawkins Tanrı illüziyası kitabında uşaq istismarı. Ki, dindarlar uşaqlarını istismar edir. 6 yaşından dini öyrədirlər onlara. Deməli, bu gün məscidlərə ki qoymurlar, Hüseyniyyələr ki qoymurlar, deyirlər bunlar istismardır. Sən azadlıq verməlisən. Sən uşaqlara, hətta dünənləri mən oxudum xəbərlərin birindən, Gəncədə kiminsə, hansısa bir ruhaninin ya dindarın uşağına, dindara cərmə yazıblar. Cərmənin də səbəbi budur ki, bu uşağına əmr edib, məcbur edir ki, namaz qıl. Məlumdur ki, burada hədəf var. Bəlkə desəli bir hadisə baş verməyib. Baxın, mən həmən o ki deyirsiniz, çox gözəl istismar ki deyir. Mən buradan qeyd edeyim. Əlbəttə ki, bu dediyim sözlərin biraz yükü ağırdır. Baxın, istismara görədirsə, onda narkotik maddələr ki, uşaqlar qəbul edir indi, o narkotik satanlar özləri bu ölkəmizdəki olan uşaqları istismar edir ya yox? Niyə narkotik maddələrə qarşı bu qədər həssaslıq yoxdur? Amma dini məsələlərdə bu qədər həssaslıq var. Əgər həssaslıq varsa, gərək istismarda deyir, həssaslıq var da hamıya həssaslıq olmalı. Bizim hətta öz kəndimizdə, mən kəndə neçə il bundan qabaq gedəndə, bizim kəndimizdə bir nəfər şəxs, hələ bizim öz kəndimizdən deyirəm, qonşu kəndlərdən demirəm, bir nəfər şəxs satırdı. Bu nə pat deyirlər, nə qəribə adlar da var. İnandırım sizi, sıraya düzülürdülər. Açıq aşkarda satır. 50-60 nəfər sıraya görmürdülər bunu? Görürdülər. Lakin axı onların da hədəfləri var, iqtisadi məsələ. Deməli, birinci məsələ bu, deyək ki, pərdə arxasında öz Allah rəhmət eləsin rəhbərimizə şəhid deyirdi ki, bunlar nə üçün deyirdilər qadın azadlığı falan belə? Niyə? Öz hədəflərinə çatsınlar. O iyrənc hədəflər. Qadınları istismar edir. Uşaqları öz istədikləri kimi tərbiyə eləmək istəyirlər. İkinci hədəf ortaya gəlir ki, siyasi baxışdır. Əslində bu ateistləri də himayə edən o siyasətçilərdir. Masonlar və digərləridir. Nədir məqsəd? Həmən o məqsəd qayıdır fədakarlıq məsələsinə. Bu günlərə Azərbaycanda nə üçün verilişlərə əsasən şou verilişlərinə yer ayrılıb? Niyə? Quran-Kərimdə də ayə var, buna işarə eləyir ki, əyləncəli verilişlər, şou verilişləri elə bir cavan yetişdirir, Bayram Nurlu kimi. Əgər İmam Hüseyn məclisinə bir uşaq getsə, təbii ki, fədakarlıq olacaq, necə ki, işarə elədiniz, sabahları, məsələn, Qarabağ müharibəsində nə deyirdilər? Hüseyn deyirdilər. Qarabağ müharibəsində həqiqətən bəziləri özləri könüllü gedirdilər və şəhid olmaq arzusundaydılar. Niyə? Çünki şəhadəti bir məqam kimi görürdülər. Amma əgər biz show biznesə, deyək ki, şoya və əyləncəyə yer ayırsaq ki, necə ki, Azərbaycan kanallarında ayrılıb, necə uşaqlar tərbiyə olunacaq? Nursuz bayram kimi. Ki, elə işlər görürlər, elə, yəni, iyrənc işlər, hərəkətlər eləyirlər və hətta baxdım, mən çox təəssüf elədim.
bir dənə uşaqdan soruşurlar. Təqribən 8, 9, 10-a yaxın yaşı olardı. Deyir ki, sənin üçün örnək kimdir? Kim olmaq istəyirsən böyüyəndə? Deyir, mən nursuz bayram olmaq istəyirəm. Bayram nurlu olmaq istəyirəm. Təsəvvür edirsiniz bunun örnəyi nədir? Bu o sosial şəbəkələr, telekanallardır ki, bunu böyük şəxsiyyət kimi, əzəmətli şəxsiyyət kimi onun həyatını təqdim eləyir. Məsələn, vannadan çıxır, nə edir, o görürsüz də o hərəkətlərini, biabs, iyrənc hərəkətlərini. Baxın, siyasət arxasında durur. Bu günləri əgər hakimlər öz o hökumətində əbədi qalmaq istəyirlərsə və bunu miras şəklində qurmaq istəyirlərsə, gərək cəmiyyəti elə formalaşdırsınlar. Cəmiyyət bunların əlinin içində olsun. İstədikləri kimi idarə eləyə bilsinlər. O cavan ki, onun düşüncəsi budur ki, mən bayram nurlu kimi olam, o cavan sabah hökumətin ədalətsizliyin əleyhinə qalxa biləcək. Cəmiyyəti istismar edən, əsl bunlardır. Cəmiyyəti istismar etmək istəyənlər fikirlərini cəm edə biləcək insanlar istəmirlər. Bəli. Onlar istəyirlər fikri yayınıq olan, gecə-gündüz fikri zikri əks cinsdə olan insanlar olsun ki, bunların bütün fikri, zikri, zehniyyəti hamısı harda olsun? Ancaq o şəhvətini, öz qarnını təmin etməkdə olsun, əyləncələrdə olsun və bunlar da bu cür insanları rahat şəkildə istismar edə bilirlər. Hətta o narkomanlar ki, siz buyurdunuz, narkomana sən 2 manat verirsən ki, ged özünə məsələn o narkotika al ginən, olur sənin qulun. Bəli. Sənə hörmət edir, sənə ehtiram edir. Sən ona nə desən o edir. Səninlə, yəni tam belə səni özünə bir dənə öndər seçir. Ki, yəni mənə bu 2 manat verdi, mən özümə narkotik aldım, bu günləri özümü təmin etdim. Yəni belə bir istismarçıların xüsusiyyəti budur ki, belə bir insanlar cəmiyyətdə yetişsinlər ki, bunlar rahat şəkildə öz obyektlərindən istifadə edib, ki, yəni bir ölkəni ki, obyekt edirlər özlərini, oradan istifadə edib və insanları yəni istismar edə bilsinlər. Mən bir şey demək istəyirəm. Ümumiyyətlə dindar böyüyən bir uşaq, yəni məsciddə böyümüş bir uşaq ilk dəfə öyrəndiyi o dinin əsas prinsiplərindən biri tövhiddir. Yəni Allahın varlığını tək bilmək. Əslində qalanda bu tövhid burada Allahı tanımaq mövzusudur. Bunun o cüz'ün kullun bir hissəsini cüz'ə qoymaqdır. Yəni məcmunun bir hissəsini cüz'ün kulla qoymaq deyirlər ki, bu tövhid bəsləri. Yəni Allahı tanımaqdır, Allahın yeganəliyini bilməkdir. Allahın bu tövhid bəslərini əgər biz dərindən araşdırsaq, uşaq böyüyəndə bu dərin bu mənəviyyatlı böyüyərsə, bu artıq problemlər yaradır. Narkoman bu problemləri yaratmır. Ya və yaxud digər o təbəqədə olan insanlar yaratmır. Nə onların yəni baxışında problem yaradır, nə problem yaradır. Axı tövhid bizə nəyi aşılayır? Tövhid bizə aşılayır ki, heç kimə baş əymə. Zülmə qarşı çıx. Allahın ədalət, şiənin baxışında ikinci Allahın sifətlərindən biri boş yerə ədalət sifətini biz dinin ikinci o əsaslarından qərar verməmişik. Əsillərinə ədalətli olmaq. Allah ədalətlidir, dindar da ədalətli olmalıdır və ədalətli olan insan zülmə qarşı çıxmalıdır. Bunlar əgər dərindən araşdırılanda, buna dərindən baxanda görürlər ki, bu dindarla, məsələn, dindarı istismar etmək olmaz. Bəli. Dindarı məsələn özünə tabe etmək olmaz. Çünki bu Allahdan başqa heç kimə tabe olmaq, çünki Allah deyir ki, Allahdan başqa heç kimə boyun əymə, baş əymə. Bu məarif, dərin məarif uşaqlara ayrı şeyləri öyrədir. Bunlar üçün bunları qəbul edilməzdir. Necə ki, sizin sözdə qüvvət olaraq mən bunu qeyd edeyim. Bu günləri bütün dünya bunu müşahidə edir və görür ki, bu gün Amerika və İsrailin müqabilində hamı, əksər ölkələr quyruq buladığı bir dövrdə bugün müsəlmanlar, həqiqi müsəlmanlar müqavimət göstərdilər. Amerika və İsrail müqabilində durdular, müqavimət göstərdilər və bu günləri artıq Amerikanı zəifləməsinə belə səbəb olublar, gətirib çıxardıblar öz müqavimətlə. Yəni bu günlərin bu müqavimət Amerikanın və İsrailin zəifləməsinə səbəb olub. Yəni bugün Amerikada İmam Hüseyndən məktəbindən bəli. Bu günləri İmam Hüseyn əleyhissalamın məktəbi bu gün bu müsəlmanlara təsir qoyub ki, bunlar həmin məktəbin, həmin İmam Hüseynin əzadarlığında yetişmiş
bir ideologiya sahibləridir ki, bu günləri Amerika və İsraillə mübarizə aparırlar və hətta Amerika və İsrailin özləri etiraf edirlər. Özlərinin deyil. Amerika İsrailin məhvi, yəni Amerika İsrailin bu gün zəifləməsi bütün bəşəriyyətin və bütün insanların, hətta Məsihiyyətin belə nicat tapmasıdır. Nəinki müsəlmanların nicat tapmasıdır. Afərin, mən də elə onu demək istirdim ki, hətta mən bir böyük siyasətçilərin birini oxudum, yazsın, deyir ki, bu günləri ey İran, ey Hizbullah, bu günləri siz təkcə İran üçün vuruşmursunuz. Siz bu gün bütün bəşəriyyət üçün vuruşursunuz. Həmən Epstein'in deyək əleyhinə qalxan bir cərəyandır. Yəni Azərbaycan dövləti, Azərbaycan hakimiyyəti əgər uşağı qoymursa məscidlərə, Hüseyniyələrə, əmin olsun ki, onun müqabili Epstein'in təfəkkürüdür. Yəni o təfəkkür yeriləcək. Baxın, bu günləri biz istismardan danışırıq. Əslində bizim uşaqlarımız, yəni gənc nəsil, cavanlar, yeniyetmələr istismar olub bu günləri. Ən böyük istismardadır. Nə istismarı? İnternet istismarı. Bu günləri uşaqlar, yəni sabahları dövlət desə, mən interneti sizdən alıram, əgər qalxsanız, bizim əleyhimizə interneti alacağam. Hamı oturacaq yerində. İnternetə bağlılıq, sosial şəbəkə, TikTok, asıllıq, Instagram falan. Yəni əsl o hədəf ki var, müəyyən qədər hədəflərin əsas. Bu günləri 70 mindən çox, həqiqətən 70 mindən çox insan Fələstində şəhid olur. Yəni dəhşətdir bu. Amma görün, bəzi az, nadir vicdanlar qalxır, oyanıb. Yəni susur bütün dünya. Təqribən susur. Yenə etirazlar olur ha, amma nə qədər etiraz? Məncə qorxduqlarına görə susmurlar. Yox, onlar artıq insan yatıb, insaniyyət ölüb. Bəli. Həmən bir həddə gəlib çatır, heyvandan da aşağı səviyyə enməsi budur. Hətta bir tükü də tərpənmir. Yəni o məsələn insan qarşısında dünyasını dəyişir, ölür. Əsən belə insanların ata-anasına münasibətlərini də evlərində görsəz, atası xəstələnir, anası xəstələnir, vicdan öldü. Ümumiyyətlə insanlara baxışı dəyişir. Mənim fikrimcə ümumiyyətlə uşaqların baxış sistemini məscid formalaşdırır. Vətənə, ümumiyyətlə insanlara qayğıkeşliyi, fədakarlığı məscid öyrədir. Bu internet ki, siz ki qeyd elədiniz, biz internet haqqında danışanda asıllıq yaradır. O demək deyil ki, indi desində ki, ruhanilər məsələn yeniliyə qarşıdırlar. Həmişə bizim üzərimizə axı bu adı qoyurlar. Bu demək deyil. Biz demək istəyirik ki, məsələn bıçağı əgər onu düzəldibilərsə, ondan biz alma da doğraya bilərik, birini də vurub öldürə də bilərik. Biz demək istəyirik ki, hər bir şeydə istismar var. Əgər bu cür olsa, onda internetləri də gərək qoyaq qırağa. Əgər deyirlərsə istismar, din istismar eləyir, onda bu narkotik maddələri satanlar istismar edir ya yox. Bu internet istismar edir, ustadın sözünə qüvvətdə. Niyə narahat eləmir sizi? Dindarlıq bu narahat edir. Onda əsas səbəbi, mənim fikrimcə əsas səbəbi odur ki, məscid insanın baxışlar sistemini formalaşdırır. Və baxışlar sistemi dinin istədiyi kimi formalaşarsa, amma mən demək istəmirəm hər dindar məsələn o bəziləri üçün qorxu yaradır. Yox, bəziləri o cür deyil. Əgər doğru şəkildə İmam Hüseyn əleyhissalamın məktəbindən ilham alarsa, bu bəzilərində narahatlıq, qıcıq yaradır. Onun da səbəbi deyirəm ki, ona görədir ki, baxışlar sistemi formalaşır. Baxışlar sistemi uşaqlıqdan formalaşandan sonra belə insanları özünə tabe etmək olmur. Onları quldarlıq dövründəki o qulları necə idarə edirlər, elə idarə etmək olmur. Çünki İmam Hüseyn məktəbi insana azadlıq, sevərliyi öyrədir, insana fədakarlığı, zülmə qarşı çıxmağı öyrədir. Bir çoxu bu şeyləri öyrətdiyinə görə bu bəzi insanlarda qorxu yaradır. Nəinki din istismar etsin. Xülasə şəkildə bunlar, yəni o öndə gedənlər, idarə edənlər deyirlər ki, siz uşaqlarınızı verin bizə, biz istədiyimiz kimi tərbiyə eləyək. İstədiyimiz formada. Bu mənası budur. Əgər maneçilik törədirsə, yəni uşaqların zehnini uşaqlara azadlıq vermək lazımdır bu addan. Azadlıq bu tərəfdən verirsən, nədən azadlıq? Dindən azadlıq. Amma özün o tərəfdə istədiyin ki, zəncirlər atasının boynuna. Richard Dawkins deyir ki, uşaq nə anlayır 6-7 yaşında uşaq din nədir filan. Amma halbuki özü kitabın əvvəlində gəlirdi ki, mən 7 yaşından təqribən olanlar artıq ateist düşüncəsində idim. Deməli sən anlayırsan nə deməkdir?
Bəli. Ateist bəli. düşüncə olması nə? Yəni bunlar öz istədikləri kimi uşaq formalaşdırmaq istəyirlər.